Əlbəttə ki, nəyə hesablanır və kimin xeyrinə işləyir? Mən düşünürəm ki, yenə də elə Ararat Mirzoyanın Azərbaycanlıların geri qaytarılması barədə verdiyi dediyim kimi ikrah verici bəyanatla yanaşı, elə bu da məhz sülh prosesinin pozulmasına yönəlib. Yəni qeyd etdiyimiz kimi həqiqətən də Ermənistan bu gün həm arxasında dayanan Fransa, İran və digər ölkələrin yardımı ilə o cümlədən Rusiyanın fəal köməyi ilə danışıqlar prosesini pozmağa çalışır. Bildiyimiz kimi Rusiya özü də maraqlı deyil danışıqlar prosesinin getməsinə və sülh müqaviləsinin məhz Azərbaycanın istədiyi istiqamətdə imzalanmasına. Və ona görə Ermənistan sülh müqaviləsini uzatmağa və son nəticəsində heç imzalanmamağa səy göstərir. Ona görə müzakirə çıxan bütün məsələlər arasında problemlər yaradır və Azərbaycanla razılaşmır. Və məhz Laçın yolu ilə humanitar yardım keçməsi məsələsi də məhz buna istiqamətlənmişdir. Ona görə əgər Azərbaycan heç vaxt nə dəhlizi bağlamayıb, o vaxta qədər ki, onlar özləri təxribat törətmədilər və Azərbaycan əsgərinə qarşı atəş açmadılar. Bu vaxta qədər Azərbaycan dəhlizi bağlamamışdı və bu yol bugün də açıldır. Hətta dünən və bugün oradan mülki əhalinin keçdiyi haqqında məlumatlar var. Və bu humanitar yardım məsələsi isə yeni bir teatrdan, yeni bir oyundan başqa bir şey deyil. Ona görə ki, Azərbaycan humanitar yardım, yaxud da ki, malların keçməsinə heç vaxt maniyə göstərməmişdir və bu gündə maniyə göstərmə. Amma təbii ki, dövlətlərarası münasibətlər var və dövlətlərarası münasibətlər çərçivəsində bunu həll etmək mümkündür. Yoxsa Ermənistandan götürsün və istədiyi malı keçsin oraya və Azərbaycan dövlət qanunlarını, Azərbaycan kömrünü, Azərbaycan sərhədini hesab etməsini görməsi, təbii ki, bu bizim Xarici İşlər Nazirinin bəyanatında deyildiyi kimi Azərbaycanın ərazi bütövlüyünü pozmaqdan başqa bir şey deyil.